Zəkkatalda itkin düşən hindistanlı gənc Şimanikant Kondavetin qardaşı Dıxaran Instagram səhifəsində maraqlı paylaşım edib. Dıxaran qeyd edib ki, 2 həftədən çoxdur onlar əzab içindədirlər, çünki mayın 12-sindən Manikantdan heç bir xəbər yoxdur. Dıxarxan yazır: "Manikantdan təkcə qardaşım değildi həm də dostum idi. O mənə kriket və futbol oynamağı öyrətmişdi. Malikantın Azərbaycana gedəcəyi barədə qardaşlı danışır. Səyyah idi. Onun macəralarına qulaq asmaq çox xoş idi demişə. Mənə deyəndə ki, Azərbaycana gələrəm bir qədər həyecanlandım. Səfərdən bir gün əvvəl deyə mənim yanıma gəldi. Bir yerdə şam etdik. Səhəri mən onu aeroporta apardım. Yola salanda dedim ki, gələn dəfə məndə sənlə gedəcəm. Biz mayın 12-sinə kimi hər gün onla danışırdıq. Sonuncu dəfə mayın 12-si axşam saat 11:00 uzradələrin də söhbətləşdik. Daha sonra mən ona yazdım amma cavab gəlmədi. Fikirləşdim ki, yəqin olduğu yerdə şəbəkə yoxdur. Dıxaran deyir ki, səhərsə gün yenə onunla əlaqə saxlamaq istəyib amma ondan cavab gəlməyib. Ürəyim ürəyimə Ürəyimə danmışdı ki, nəsə baş verib, çünki o özü həmişə bizimlə əlaqəyə çıxırdı. Qardaşının paylaşımından diqqət çəkən əsas məqam isə budur. Biz onu Google akkauntuna giriş əldə etdik. Mayın 13-ü onun olduğu məkan barədə informasiya tapdıq. O şəhərdən kənarda bir kəndə idi. Bu məni qorxutdu. Dırxan və ailəsi əmindilər ki, manikant qaydadacaq. Azərbaycanda tanıdığınız insanlardan xahiş edirəm, qardaşımın tapılmasına kömək etsinlər. Biz ömür boyu həmin adamlara sporçlu olaraq